Bu test nümunəsində biz Ehlers-Venn diaqramına əsasən doğru cavabları müəyyən etməliyik. Ehlers-Venn diaqramı birinci xanasında İvan Krılovun ağac, ikinci xanasında isə Ənvər Əlibəylinin İlan və Qurbağa əsəri verilibdir. Gəlin Ehlers-Venn diaqramının xanalarına diqqət yetirək. Birinci xanada tələsik verilən qərarların adı nəticəsi öz əksini tapıbdır. Bir doğru olacaqdır. Çünki ağac təmsilində ağac orada tələsik qərar verir və bu da onun acı məğlubiyyətini, acı sonuna gətirib çıxardır. Ona görə bir doğru cavab olacaqdır. 2. Satirik yürüyüşdən istifadə olunub. Həm ağac, həm də ilan və qurbağa təmsil olduğu üçün orada satirik yürüyüşdən istifadə olunubdur. Ümumiyyətlə, təmsillərdə həm satirik, həm yumoristik yürüyüşlərdən geniş şəkildə istifadə olunur. Və 2. Ehlers-Venn diaqramının orta xanasında yazılmalıdır əslində, amma yalnız ağac təmsilinə aid edildiyi üçün səhvdir. Qəhrəmanlar ölümlə üz-üzə gəlir. Həm ağac təmsilində ağac, həm də ilan və qurbağada qurbağa ölümlə üz-üzə gəlir. Ona görə 3 bunların hər ikisi üçün ortaq xüsusiyyətdir. 4-ə baxaq. Təmsildə ilan bir qrup insanların ümumiləşmiş obrazı kimi yaradılıbdır. Həm ağac təmsilində, həm də ilan və qurbağada ilan bir qrup insanların ümumiləşmiş obrazıdır. Ağacda müdrik insanların, ilan və qurbağada isə mənfi insanların ümumiləşmiş obrazıdır. 4 də Ehlers-Venn diaqramının ortasına yazılmalıdır. Ona görə biz 4-də səhv götürəcəyik. 5-də obrazların diyaloglarında saymazlıq, amansızlıq duyulur. 5-də ancaq ilan və qurbağa aid olacaqdır. Orada ilanda saymazlıq və deməli amansızlıq öz əksini tapıbdır. 5-i də doğru cavab kimi götürəcəyik. Testdən bizdə doğru cavablar istədiyi üçün testin doğru cavabı 1, 3, 5 olacaq.